İranın nüvə məsələsi üzrə yaradılmış mexanizm qüvvəsini itirib. RTV-nin xəbərinə görə bunu MAGATE-nin baş direktoru Rafael Grossi bildirib. O həmçinin tərəfdaş ölkələri rəsmi Tehranın nüvə ambisiyalarını göz ardı etməməyə çağırıb. Bildirib ki, gərgin siyasi vəziyyət altılıq ölkələrinin nüvə danışıqlarında hər tərəfli iştirakına imkan vermir. Grossi'nin sözlərinə görə bu laqeyd münasibət problemin daha da dərinləşməsinə səbəb olacaq.